Assalamu alaykum. Əziz müsəlmanlar, Ramazan ayı Quran ayıdır. Eyni zamanda sünnələri ömrümüzə qaytarmaq, unutduğumuz sünnələrə əməl etmək ayıdır. Ramazan ayında bir çox sünnələr var ki, Allah elçisi sallallahu alayhi ve sellem onları etmişdir. Taravih namazları, eytikaf, Quran oxumaq, zikrləri çoxaltmaq, həmçinin daim etdiyimiz səhər axşam zikrləri bu ayda da edilir. Həmçinin sədaqələr, həmçinin bir çox yaxşı əməllər ki, bunları etmək hər biri Ramazanın ədəblərindən deyil, Ramazanın sünnələrindəndir. Ramazan ayı bizə il ərzində unutduğumuz bir çox xeyirləri xatırladan bir aydır. Ramazan ayı imanımızı təzələmək üçün böyük bir fürsətdir. Və Allahdan istirəm ki, hər birimizə bu aydan lazımınca və layiqincə istifadə etməyi Müəssər etsin, asanlaşdırsın və müvəffəq etsin.